Mən payız qadınıyam, könül tatlı. Mən payız qadınıyam, ruhu bitkin, yorulmuş. Qasırğalı kürəkdən saçı göyə sovrulmuş. Bədənim də üşüyür, tənha qalan qovaq tək. Qəlbdə qalan arzular yandırır bir ocaq tək. Mən payız qadınıyam, bulud kimi tez dolan, xəzəl olmuş yarpaq tək saralıb ey, tez solan. Heç açılmır əhvalım, buludlu qaş qabağım, çox küskünəm həyatdan, yoxdur ürək dayağım. Mən payız qadınıyam, çiçəklərin çələngi, səsimin, avazımın vardı sirli ahəngi. Nazlanan günəş kimi, gah çıxıb, gah batıram. Təbiətə zənginlik, bir gözəllik qatıram. Mən payız qadınıyam, sehirli, sirri aləm, qızıl qəlbli şairə, əlimdə qızıl qələm. Ruhuma çox yaxındır, yalnız məni o anlar, bir də kövrək, duyğusal, qızıl qəlbli insanlar. Mən payız qadınıyam, yalnız məni o anlar, bir də kövrək, duyğusal, qızıl qəlbli insanlar.